Xəbərlər da gözləmirəm də hardasa çıxacaq. Nəvəvi ilk dəfə mən görmüşəm və mən də paylaşmışam. Bəli, bəli. İlk dəfə paylaşmışdın onu ki, bəs mənim nəvəm. Bəli. Mən onu təzədən repost elədim öz Facebookumda. Ondan sonra saytlara filanlara, yəni məndən yayılmadı, sənə yayıldı. Amma ki, nəvə yaşı, necə hissdir nəvə? Nəvə, biz belə, mənim üç nəvəm var əslində. İki oğlan, bir qız. Allah bütün insanlara qismət eləsin, olmayanlar üçün olsun. Amin, amin, amin. Bəli, mən yəni arzulayıram bunu hər kəs üçün. Bilirsiniz, iki oğlan nəvəm var. Onlar məsələn çox nadincdirlər, evə gəlirlər, mənim evimi dağıdırlar. Pərdələri qırırlar, sallanırlar pərdələri falan. Axırı o gün hissləndim, qızıma dedim ki, bala, götür bağları, çıx getmə mənim evimdən. Ged ərindən, ərin evinə, gel. Yəni belə. Amma ikinci qızımın bir qız nəvəsi var. Pərdə nəvədən irəli oldu. Şu əsəbləşirlər, 10 dəqiqə, 15 dəqiqə əladır. Yəni ki, sonra... neçənci pərdədir, də o? Düzdür, zümrüt düzdür. Amma ikinci qızımın, qızımdan bir ayı da nəvəm var. Ondan təzə oyun tapmışam. Deyirəm ki, mumu istəyirsən, üzün yapışdır ağzıma, mən də belə mumu eləyirəm. Elə buna ləzzət, o bir üzüm qoy, bu bir üzüm qoy. Yəni nəvə insanı biz 50 yaşında uşaqlaşdırır. Sən axtarırsan ki, bununla nə oynayam. Oyuncaq tapım da. Məsələn, bəzən deyirlər ki, nəvə baladan şirindir. Bu yalan söhbətdir. Balanın öz yeri var, nəvənin öz yeri var. Sadəcə olaraq, yaşlı vaxtında bir dənə uşaq tapırsan, başlayırsan onunla oynamağa, deyirlər ki, bax, bu onu çox istəyir evladım. Özün də uşaqlaşırsan. Sadəcə olaraq uşaqlaşırsan. Və bu hissləri mən sizin hər birimizi arzulayıram. Ay, amin. Ay, bunlar hələ çocuqdur. Bunlar hələ biz sənətdə olanlar. Hələ oynadılar, hə? Hələ özlərdə oynadılar. Sənətdə olanlar. Mən yox idim. Ölürəm, biz sənətdə olanlar. Bunlar təzə anadan olmuşlar, ya olmamışlar. Ümumiyyətlə, yox idim. Yox idim.